Ay Kölan cəmaatı, ay Tərtər cəmaatı. Görmüsünüz sahib Aliyev Tərtər. Xeyr, xeyr, sahib Aliyev bizə ehtiyacdır. Sahib Aliyev Tərtər. Xeyr, xeyr. Mən onu da demək istəyirəm. Adnan deyirəm. Sahib Aliyevi Tərtərdə istəyən özü kimi. Müstəqim Məmmədovdur. Müstəqim Məmmədov. Onun mavini Abbasdır. Tərtər sakinlərinin sahib Aliyevə qarşı qəzəbi hər keçən gün daha da artmaqdadır. Son 10 ildə parlamentdə Tərtəri deputat kimi təmsil edən sahib Aliyevin fəaliyyəti Tərtərləri qani etməyib. Bir qrup Tərtərli sessizi bir araya gələrək İlham Əliyevə müraciət ediblər. Onlar prezidentdən xahiş ediblər ki, sahib Aliyevin namizədliyi geri götürülsün. Tərtər özündən. Mən buradan üzümü Azərbaycan Respublikası Prezidenti, cənab Ali Başkomandanımız İlham Əliyev cənablarına tuturam. Azərbaycan Respublikası Prezidenti, Missiya Prezidenti, birinci xanımımız Mehriban xanıma tuturam. Sizlərdən xahiş edirəm. Sizlərə üzümü tuturam. Bir Qarabağ əli olaraq, bir Tərtər sakin olaraq, bir Tərtər vətəndaşı olaraq 10 il ərzində Tərtərdə görünməmiş, tanınmamış, bilinməmiş deputatı Tərtərə qoymayası gələ və onun namizədliyini geri qaytarasın. Ay Kölan cəmaatı, ay Tərtər cəmaatı, görmüsünüz sahib Aliyev Tərtər. Xeyr, xeyr, sahib Aliyev bizə ehtiyacdır. İstəyir sahib Aliyev Tərtər. Xeyr, mən onu da demək istəyirəm, Adnan deyirəm. Sahib Aliyevi Tərtərdə istəyən özü kimi. Müstəqim Məmmədovdur. Müstəqim Məmmədov. Onun mavini Abbasdır. Ona görə ki, cənab prezident, bu günləri sizə yanlış informasiyalar verdiyi kimi sabahki gündə yanlış informasiya verməyə hazır olar. Əgər sahib Aliyev Tərtərdən deputat olarsa, cənab prezident, siz demisiniz ki, Tərtər qəhrəman şəhərdir. Tərtər Azərbaycanın açılmaz qapısıdır. Siz demisiniz bunu. Bəli, bu gündə Tərtər xalqı olaraq, Tərtər cəmaatı olaraq, qəhrəman Tərtərlər olaraq sizin arxanızda durmuşum. Sizə dəstək, sizi istəyirik, sizə səslənirik. Sahib Aliyev şəxsin deputatlığa namizədliyi geri qaytarırsın. Tərtər rayonundan namizədliyi verilməsin. Mən xahiş edirəm.